Azərbaycanda siyasi partiyalara yaradılan şərait bir çox partiyaları qane etmir. Ümid partiyasının sədri İqbal Azadə qeyd edir ki, hazırda ölkədə siyasi durum heç də yaxşı deyil və partiyaların fəaliyyətinə maneələr yaradılır. Partiya sədri sosial şəbəkələri mövcud şəraitlər daxilində ən optimal variant hesab edir. Azərbaycan siyasətinin durumu təşkilatlanma nöqteyi nəzərindən çətindir. Çünki şərtlər və Azərbaycan iqtidarının yanaşması Azərbaycan müxalifətinin təşkilatlanmasına regionda və Bakı şəhərində vətəndaşlarla, seçicilərlə, partiya üzvlərlə ünsiyyət məsələsində böyük problemlər var. Məsələn, elə Ümid Partiyasının qurultayının keçirilməsində dəfələrlə müraciət etməyimizə baxmayaraq, hələlik bizə uyğun və qurultayın keçirilməsinə şərtlərə uyğun yer təklif olunmayıb və ona görə də 6 aydan artıq bir müddətdir ki, qurultayımızı keçirə bilmirik. Əgər hesab edirəm ki, siyasi partiyalara bu şərait yaradılsaydı, regionlarda, Bakı şəhərində vətəndaşlarla görüş imkanları, partiya üzvləri ilə mütəmadi iclaslar keçirilməsi və onlara direktivlərin, tapşırıqların verilməsi istiqamətində çətinliklər yaradılmasaydı, Azərbaycan vətəndaşlarının siyasi partiyalara cəlb olunması və onların siyasi partiyanın işində iştirakı olduqca asanlaşardı və siyasi partiyaların cəmiyyətdəki rolu olduqca genişlənərdi. Təəssüf ki, bunlar olmadığına görə mövcud şərtlər daxilində sosial şəbəkələr ən optimal variantlardan biridir. Təşkilatlandıra bilməsək də sosial şəbəkələrdə olan insanları ciddi şəkildə, amma hər halda fikirlərimiz və fikirlərimizin də Azərbaycan vətəndaşının, Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin xeyrinə olduğu barədə rəy formalaşdıra bilirik. Çox eşidirəm ki, fikirlər səslənir ki, parlament seçkiləri ilə bağlı Milli Məclis hər hansı bir qərar qəbul edəcək. Azərbaycan Respublikası Milli Məclisinin belə bir qərar qəbul etməyə və yaxud da özünü buraxma mexanizmini qanunla tənzimlənən hissəsi yoxdur. Əgər düşünürlərsə ki, 43 deputat mandatdan imtina edəcək, o zaman da onun parlamentdə müzakirəsinə ehtiyac yoxdur. O 43 deputat ərizə ilə Mərkəzi Seçki Komissiyasına müraciət edir. Mərkəzi Seçki Komissiyası növbədən kənar və yaxud da növbəti iclasını keçirdir. O 43 nəfərin müraciətinə baxıb onları mandatdan məhrum edə bilər. Azərbaycanın təcrübəsində belə hallar olub. Ayrı-ayrı deputatlar müraciət ediblər bəzi vaxtlarda onların mandatdan məhrum olunması ilə bağlı Mərkəzi Seçki Komissiyası qərar qəbul edib. Buna görə də hesab edirəm cari olan bir şeyləri bu şəkildə ciddi müzakirəyə çıxartmaq, ekspert rəyi, siyasi partiyaların mövqeyini öyrənməyə elə bir ehtiyac yoxdur.